Həm heyvan, həm də bitki südü bağırsaq sağlamlığı üçün faydalı olsa da, heyvan südü faydalı bakteriyaları qidalandırır. Nutrient jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar heyvan südü və bitki mənşəli süd əvəz edicilərinin bağırsaq mikrobiotasına necə təsir etdiyini araşdırıb. Tədqiqatın nəticələri göstərir ki, hər iki süd növü bağırsaq sağlamlığına kömək etsə də, heyvan südü daha zəngindir. Onun tərkibindəki zülal, yağlar və oligosakaridlər də daxil olmaqla digər faydalı birləşmələrin bağırsaq sağlamlığına müsbət təsir göstərdiyi sübut edilib. Bitki mənşəli süd əvəz ediciləri isə müsbət nəticələr versə də, daha az faydalı bakteriyaların böyüməsinə səbəb olur. Tədqiqatın nəticəsində bildirilir ki, həm heyvan, həm də bitki mənşəli süd müxtəlif təsir və nəticələrə baxmayaraq bağırsaq sağlamlığına xeyirdir.